sırtında açın görürüm. Hazırda Əvəz Zeynallının vəkili İlqar Layiç son sözdə çıxış eləyir. Buna deyin de çəkilsin oradan, zəhmət olmasa. Və nəticədə də Əvəz Zeynalı vəzifəli şəxs kimi məhkəməyə təqdim edərək dövlət ittihamçısı və eyni zamanda istintaq tərəfi onun məsuliyyətə cəlb edilməsini istəyir və onu da vəzifəli şəxs onu deyindirmək üçün yaradığı kişi var ittiham tərəfinin. Əvəz Zeynalının 2022-ci ildə, 2022-ci ildə dövlət qeydiyyatına alınmış sırf nizamnaməsində və fəaliyyət planında əsasnaməsində və dövlət qeydiyə alınma sənədlərində əsas fəaliyyət istiqaməti, kamgüzarlıq və kitab buraxma, ensiklopediya, lüğətlərin hazırlanması və eyni zamanda çap edilməsi. Deyin de mikrofona danışsın. Məlahət. Deyin de mikrofona danışsın ki biz səsi buradan tutaq. Və bugünkü gündə də dövriyyəti sıfır olan fəaliyyəti də eminəcə nə aidiyyət edir? Vəzifəli şəxs statusu yaratmaq üçün istifadə olunan manevrdir. Digər tərəfdən nəzərə alın, ikinci, bu ümumiyyətlə nonsensdir və biz məhkəmədə vəsadət verməyimizə baxmayaraq, Rasim Məhmədova da qurulaşıq, çünki Haydar Doğruqlu ilə adam bir dəfə də olsun Rasim Məhmədovun adresini görür. Və 2013-cü ildən və Əvəz Zeynallı həm fəaliyyət dönəmində Rasim Məhmədov və onun fəaliyyətini mənimdir. Və onun həqiqətən də dəmir qatılı atan. Və bu 2013-cü ildən də qanlıdır. Və 2013-cü yazda daha sərtdir. Yəni ki, onun iki ülkələyə götürdən sonra məhkəməyə götürdən sonra MMC-yə bağlanmaz, qanunən olduğunu gəlməyə yoxdur. Və dövlət reisindən çıxarışlar. Və sistemdə də yoxlardım. Fəaliyyət sıfır. Çatdır, deyilmişəm, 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 deyilmişəm. İkinci toplamda bu, Qarabağ Avtoyolun nümayəndəsinin hansı bir şey? Özündən müalicə üçün bir şey.
hakim də məhkəmə heyətində onu qiymətləndirəmiz, amma daxili inan formalı. Bu, nəinki məhkəmə heyətində, auditin küçə otaqları ilə adi bir normal düşüncəsi, normal cəmiyyəti aşağı olan insanları ilə heç vaxtı inandırıcılı əmələ gətirməliyəm. Deməli, bu da məhkəmə. Səbəz Zeynalıya baxdı. Onlar iqtiyamlar vəzifəni şəxsindəyiz. Əmrəcə ilə bağlı. Qeyd edim ki, bununla bağlı artıq formalaşmış Ali Məhkəmənin şəxsən hafiz mədlin baxılır, İsimlər baxılır. Elçin Zeynallı qeysi, Elçin İsmaillı qeysi. Elçin İsmailları Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 182-308-ci və Ali Məhkəmə nəticə olaraq onun 2 maddəsi 308-311-ci maddəsi dəstəri çəkib olmamasını tam edir. Keç burada, keç burada. Əvvəzliyin olduğunu, jurnalistik fəaliyyəti bunu emincə heç bir aidə. Emincə sadəcə dediyi kimi, tarif haqqında bu qədərini daha öncədən olan da, öncədən olan hadisələrə görə. Müdürlər, dəstəri şəxs anlayışınla bağlı, burada bir ikili yanaşma var. İkili yanaşma dedir, ikili kategori yanaşma var. Bir, Azərbaycan Respublikasının Korrupsiya qarşı alınması haqqında qanunun və eyni zamanda həmin qanunla korrupsiya əleyhinə komissiya qoşulduqdan sonra yaradılmışdır. Oradan dəstəri şəxsin anlayışları tanqid olaraq deyilir. Bir, inzibati resurslardan istifadə edən şəxslər. Sankarlıq tarixi ilə, yəni inzibati bir dövlət resurslarından istifadə olan şəxslər, bəlkə dövlət resurslarından istifadə etməyən şəxslər, o şəxslərdir ki, birbaşa olaraq sankarlıq tarixi ilə əhalinin geniş dairəsinə xidmət göstərdirlər, nə də xidmətdən və imtina etmək kimi bir hər hansı bir lüksuatı yoxdur. Onun üçün qarşısından irəliləşdirə bilmək. Üniversitə fəaliyyəti, təxmini olaraq vəkillik fəaliyyəti, yəni aşıqlıq fəaliyyəti, yəni mən onların funksiyalarını vermirəm, amma bir üniversitə fəaliyyətinin status baxımında vəkillik və molla fəaliyyətini çox əlidir. Adam kiminsə barəsində, kiminsə barəsində sərəncam verici münasibətlərin konsumatiyyəsi yaradılar o dedir. Sərəncam verici münasibətlərin dəyişdirilməsi, münasibətlərin qurulması hatta üstün mövqeyi yoxdur. Adam kiminsəsə öz dünya görüşünə görə, öz xarakterinə görə, öz ekibinə çıxarlar, hansı özgə istəsə toplanır. Hətta münasibətlə fəaliyyət ki, mikrofona danışın da zəhmət olmasa. Sırf son gelinmez ümmetle, mesela şahsı tatlıya bakmak için
ortaya atılan kişi o zaman başlıca sorumluluğunda beyanatından masaj indiren zaman İçtimai varlığında dile getirilmiştir. Ona göre de sanırım vezfeli şahsı olmalıdır. Vezfeli şahsı adı altında törebilmesi, imal olunan ilk yana son olmalı. O hemen maddeler insan tekrinden tam ve denemde yüksek satılarla. Bir şey diyelim ki, ben çok erkeklerden, çok erkeklerden, eden zeynalının işi siyasi. Senin Müslüman olduğun işi siyasi. Senin Müslüman olduğun, ona göre siyasi işsin ki, o boyda görülen onun üzerindeki tanıyan, adama, məhz prokurorluk peşi şərti azadlığına məhkum etmə cəzası istəyir. Məni siyasi. Əvvəl Zeynalov işte ona göre siyasi idi. Adam vəzifəli şəxs olmuyor mu ya? Mifid bir, 1000 min elə getdi, 8000 belə getdi, milyonlar da o kənarda adamı bu gücünlə illərdir azadlıqda məhkum etmə cəzası. Sənin Müslümanlı azadlığına getdi. Bak bu məhkəmələr, bu məhkəmədə olur. Və ona görə də məhkəmədən karşımız olan bu yapısında son görürsün. Və digər tərəfdən məhkəmə hakim olur. Bununla bağlı, jurnalistik fəaliyyətindən bağlı, avukat məsələsi sona gəlir. Avukat məsələsi desteklərinə bağlı. Ya var idi evin Allah deysin. Bir yanaşma fərqli olmalıdır da. Mikrofonlar işləmir. Sakit olun da zəhmət olmasa. Saxtalaşdırılmasına, kəsirilən vəzifəli şəxsin cəzası da var.
Mikrofon. Sağlı olan şahslara 6. defa haberdarlık edelim. Yerinizden danışmayın. Bunu mehkeme kayda pozitif kimi kıymetlendirelim. Mikrofonu kaybıya sağlayın ki ses geçirsin. Hürmətli izləyicilər, nəzərinizə çatdırım ki, bugün Bakı Ağır Cinayətlər Məhkəməsində Qural qəzetinin baş redaktoru Əhməd Zeynalı, eyni zamanda Səda MMC-nin əməkdaşı Elnur Şükürovun məhkəmə prosesi keçirilir hazırda. Məhkəmə prosesinin həmin məhkəmənin hakimi Əli Məmmədov, eyni zamanda dövlət ittihamçısı İldar Həmzə və təqsirləndirilənlərin vəkilləri iştirak edir. Bundan öncə Əvəz Zeynalının vəkili Aqil Layiç son söz olaraq çıxış elədi və bildirdi ki, Əvəz Zeynalıya qarşı qaldırılmış bütün maddələr üzrə verilmiş təqsirləndirildiyi həmin maddələr üzrə ona bəraət istəyir. Hazırda Elnur Şükürovun vəkili son sözlə çıxış eləyir, amma mikrofon problemi olduğuna görə mən yayımı dayandırıram. Bundan sonra məhkəmə prosesi bitdikdən sonra nəzərinizə çatdırım ki, bu dəfə də Bakı Ağır Cinayətlər Məhkəməsinin hakimi Əli Məmmədov təqsirləndirilən Əvəz Zeynalının vəsatətini təmin edərək məhkəmə zalında mətbuat nümayəndələrinə şərait yaratdı və mətbuat prosesində başdan ayağa çəkiliş aparılması üçün icazə verdi və mən bunun üçün buradan həm Əli Məmmədova, həm bu səlahiyyəti ona verənlərə təşəkkür edirəm ki, media nümayəndələri ilk dəfə olaraq biri var hakimiyyətin təmsil edənlər, biri var müstəqil mətbuat nümayəndələri və biz müstəqil mətbuat nümayəndələri nəzərdə tutaraq bildirirəm ki, biz ilk dəfə Əli Məmmədovun sayəsində məhkəmə prosesindən canlı özür istəyirəm. Başdan ayağa video yayım aparmağa icazə almışıq. Təşəkkür edirəm hər birinizə, bizi izlədiyinizə görə. Az sonra məhkəmə prosesindən sonra çöldə briefing olacaq məhkəmənin nəticələri ilə bağlı və bundan sonra baş verənlərlə bağlı orada sizi məlumatlandıracaq.